Adam ne yapmadı bile kanaklar. Fontan verir. Ne var ne var? Ay Allah, dev olacağım şimdi. Ay Allah, mama dev olacağım. Bu videoda gördüyünüz varikoz damarın partlaması nəticəsində olan qanaxmadır. Əksər hallarda iri qıvrım damarlar olan ayaqda olur. Əksər hallarda damar genişlənməsi hesabına venoz trofiki xora olan sahədə, hansı ki dəri ki incəlir, nazikləşir, artıq dibdə olan damarın partlaması nəticəsində olursa, bu videoda gördüyünüz xəstədə isə əsas damarlar Doppler müayinədə normal idi. Sadəcə dəri səviyyəsində olan kapilyar genişlənməsi hesabına olan qanaxma idi. Ona görə də varikoz xəstəliyi istər kapilyar olsun, istər iri damar olsun, hər bir mərhələdə sağlamlıq baxımından təhlükə yarada bilir. Qanaxma olarsa pasiyent edəcəkdir. İstər hamamda, istər evdə, istər yolda dərhal uzanıq vəziyyəti keçməli, ayağını bir 10-15 cm yuxarıda saxlamalı. Həmin qanaxma olan sahənin üzərinə bir parça, bir steril bint bağlayıb, daha yaxşı olar ki, elastik bintlə də sarısın, möhkəm sarmalıdır və planlı şəkildə daha qısa müddətdə həkimə müraciət etməsi vacibdir.